Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli və Xocavənd rayonlarında olublar. Mehriban Əliyeva rəsmi Instagram səhifəsində səfərlə bağlı paylaşım edib. Torpaqlardayam. Bugün Füzuli Hadrut avtomobil yolunun təməlini qoyacağım. Bu avtomobil yolunun inşası azad edilmiş ərazilərin bərpası üçün böyük əhmiyyət daşıyır. Bu birinci layihə deyil, artıq bir neçə yol layihəsi icra edilməkdədir və azad edilmiş torpaqların bərpası başlamışdır. Füzulidən Şuşaya yol çəkilir, Zəfər yolu çəkilir, eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Horadizdən Zəngilana qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq, böyük quruculuq işləri başlamışdır. Yenə də azad edilmiş torpaqlarda olarkən, bu dağıntıları görərkən bir də görürük ki, mənfur düşmən bizim bütün yaşayış məntəqələrimizi yerlə yeksən etdi. Bizim tarixi irsimizi silmək istəmişdir. Amma bundan ayrı ola bilmədi. Biz bu torpaqlara qayıtmışıq, qəhrəman xalq kimi, müzəffər dövlət kimi qayıtmışıq, düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Və bugün azad edilmiş torpaqlara keçərkən Qaraxanbəyli kəndindən keçdik. Qaraxanbəyli kəndi müharibənin ilk günündə, 27 sentyabrda azad edildi. Məhz buralardan, o istiqamətdən biz öz şərəfli missiyamızı icra etməyə başlamışdıq və düşməni torpaqlarımızdan qovduq. İndi isə quruculuq işlərlə məşğuluq. İndi isə həyatımızın yeni dövrü başlayır. Quruculuq, inkişaf dövrü, torpaqlarımızın bərpası günüdür. Füzulidən Xocavənd rayonuna gedirik. İşğaldan azad edilmiş Xocavənd rayonuna gedirik. Yol boyunca bütün yaşayış məntəqələrinin dağılmasının bir daha şahidi olurum. Bütün kentler, şehirler tamamıyla dağıdılır. Müharibədən sonra baş vermişdir. Müharibə dövründə, 1-ci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı. Ola da bilməzdi. Məhz işğal dövründə mənfur düşmək bizim şəhərlərimizi bu hala salıb. Bura Füzuli şəhəridir. Amma şəhərdən əsər əlamət qaldı. Şəhər yoxdur. Dağıdılıb. Ermənilər dağıdıblar. Oğru kimi işğal dövrünə gəlib bizim binalarımızı söküb binaların daşlarını, damlarını aparıb. Oğru kimi, talancı kimi. Füzuli şəhərinin qalıqlarıdır.
Ermənistanı müdafiə edən xarici dairələr gözlərini açıb baxsınlar onların vəhşiliyinə. Kimi onlar müdafiə edirlər?